Bura dünyadır, yaşadığımız yer. Pis yer deyil, elə deyilmi? Çünkü planetimiz bizim yaşayabilmemiz için lazım olan her bir xüsusiyyətə malikdir. Yaxşı, bəs bütün bu təbii sərvətlər bizə nə vaxta kimi xidmət edəcək? Deyə bilərsiz, axı bu nə mənasız sualdır. Amma ki insanlar bir virus kimidir. Dünyanın təbiətinə ciddi ziyan vurur və həyat şərtlərini ağırlaşdırırlar. Buna görə də əgər dünya öz-özünə məhv olmasa da, məhz insanlar sayəsində planetimiz ər ya da gec məhv olacaqdır. Məhz bu səbəblə digər videolarımızın birində dediyimiz kimi, insanlar tez bir zamanda həyat salmaq üçün yeni planetlər tapmalıdırlar. Bəs qalaktikamızdakı hansı planetdə yaşamaq mümkündür? Bugünkü videomuzda bu suala cavab tapmağa çalışacağıq. Ay. İnsanlar 1959-cu ildən bəri aya getmək planları üzərində işləyirdilər. Və 1969-cu ildə insanlı ay səfərləri başladı. İnsanlar aya bir neçə dəfə gedə bildilər. Şübhəsiz ki, ay insanların dünyadan kənar gedə bildiyi tək yerdir. Ay insanların yaşaması üçün heç bir şəraitə malik deyil. Alimlər iddia edirlər ki, bugünkü gün ayda həyat salmaq üçün bizə orada oksigen, su mənbələri yaratmaq və günəş batareyaları quraşdırmaq lazımdır. Amma ki günümüzdəki gün bu cür şərtləri olan bir yerə yalnız turist səfərləri təşkil etmək olar. Çünki insanların dünyadan kənara daimi məskunlaşması üçün ay heç də ideal yer deyil. Bunun başlıca səbəbi temperaturdur. Belə ki, ay səthindəki temperatur müsbət 165 və mənfi 173 dərəcə arasında dəyişir. Bununla bərabər ayda tez-tez 5.5 bal gücündə zəlzələlər baş verir. Ayın atmosferinin olmadığını da nəzərə alsaq, burada həyat salmaq üçün milyonlarla xərc qoymağa dəyməz. Gedək başqa planetə. Mars. Marsda nə vaxtsa həyatın olub-olmaması günümüzdə ən aktual şəkildə müzakirə olunan bir mövzudur. Bugünə kimi Marsa insanlı səyahətlər edilməsə də, Marsın səthinə bir çox robotlar göndərilib. Buna görə də dünyadan sonra ən yaxşı şəkildə tədqiq olunmuş planet məhz Mars planetidir. NASA Marsın səthini daha geniş şəkildə araşdırmaq üçün 2030-cu ildə ora insanlar göndərməyi planlaşdırır. Marsın diametri yer kürəsində olduğu kimi orbitə meyillidir. Burada tez-tez dəyişən fəsillər müşahidə olunur. Yer kürəsinə nisbətən Mars öz oxu ətrafında dövrü gec tamamlayır. Məhz buna görə də Marsda yay çox isti, qış isə çox soyuq keçir. Bununla bərabər Marsın səthində insanları öldürə biləcək radiasiya var. Qırmızı planetin cazibə qüvvəsi dünyamızdakından 3 dəfə azdır. Təəssüf ki, buna görə də Marsda həyat salmaq elə də asan olmayacaq. Gedək başqa planeti araşdırmağa. Serera. Çox az adını eşitdiyimiz bu planet gün gələcək insanların qızıl mədənlərinə çevriləcək. Serera planeti bir çox sərvətlərə malikdir. Planet asteroid qurşağında yerləşdiyi üçün hər 3 asteroiddən biri planetin səthinə düşür. Bu asteroidlərdə minerallardan ibarət olduğuna görə burada dünyamızdan da çox su olduğu düşünülür. Su varsa həyat var. Bəs niyə elə indi ora yerləşmirik deyə düşünə bilərsiniz. Amma ki Serera planetində insanların həyat salmasına əngəl olan çox ciddi bir problem var. Belə ki planetin səthində hava yoxdur. Buna görə də əgər orada həyat salınsa, gərək insanlar suyunu tənəffüs aparatlarından istifadə etsinlər. Belə görünür ki burada da yaşaya bilmərik. Buna görə də biz axtarışımıza davam edək. Titan. Bu planetə insanların çatması elə də asan olmayacaq. Çünki dünyamızla Titan arasındakı məsafə həddindən artıq çoxdur. Bu planetdə su maya şəklindədir. Planetin səthi havadan, buludlardan, dənizlərdən ibarətdir. Əslində baxana Titan insanların yerləşməsi üçün əlverişli bir yerə oxşayır. Burada temperatur isinəndə su buxarlanır və planetin səthinə yağış yağır. Yəni ki, dünyamızdakı təbiət hadisələrin demək olar ki, hamısı burada baş verir. Hətta dünyamız kimi planetin kütb bölgələri var. Titanı dünyamızdan fərqləndirən tək bir xüsusiyyəti cazibə qüvvəsinin az olmasıdır. Belə təbii sərvətləri olan bir planetdə həyatın olmaması həqiqətən də maraqlıdır. Bəs siz nə düşünürsünüz? Həqiqətən də milyonlar xərcləyib başqa planetlərdə həyat salmalıyıqmı? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.